Sen ey Kadir Allah, ey Perverdigar, sana senin kadar mehabbetim var. Hey sen, ebedi ezeli sensen, nurlu könüllerin meşeli sensen. Alimsen, müdriksen, iradelisen, çıxmaz mehabbetin bir an könlümden. Sadiqler sadiqi, haqdır her sözün, sirli alemlerin gece gündüzün, bütün varlıkların yaradanısan, senin iradenle yaranmış insan. Cəmi məxluqata nimet verensen, düz yol yaradansan, yol gösterensen. Şükür həmdi sana tək sənə layiq, yolunla gedənlər tək sənə aşiq. Bu necə sirdir, bu necə hikmət, səndəki ən böyük məhəbbət istək, özün xəlq etdiyin bir insanadır, aləm bir yanadır, o bir yanadır. Adı Muhammeddir, künyəsi əmin, səbəbi o olmuşdur küllü aləmin. Sənin bir sözünlə yaranışına, onu tac etmişsən bəşər başına. Bilirəm, ilahi, yoxdur şərikin, ona məhəbbətdə, sevgidə, lakin, bağışla, mən sənə şərik olmuşam, elə bilinməsin müşrik olmuşam. Səni sevdiyim tək səmimi qəhddən, sənin istəklinin aşiqiyəm mən. İlahi, nə olur, kömək ol mənə, təriflər söyləyim onun şəninə, özün tərif etdin onu Quranda, cəsarət olar mı aciz insanda, sənin sözün üstə bircə söz deyə. Məni vadar edən bu cahilliyə, sənin həbibinə məhəbbətimdir, sənə də ona da sədaqətimdir. Ey böyük peyğəmbər, ey Həbibullah, dünya yaranmadan yarattı Allah, müqəddəs nurundan sənin ruhunu, Qur'an-ı Kerim də təsdiqlər bunu. Xilqəti xətrin üçün xəlq etdi Xaliq, o sənə aşiqdir, sən ona aşiq. Doğuldun günəş tək süb açılanda, səadət günəşi doğdu cahanda. Sən hələ dünyaya gəlməzdən öncə, möcüzə əlamət gəldi bir neçə. Qədim suhuflar da vermişdi xəbər, gələcək dünyaya xatəm peyğəmbər, hansı əlaməti göstərmiş onlar, hamısı olmuşdur səndə aşikar. Atasız, anasız yetim böyüdün, yetimə mərhəmət oldu öydün. Böyüyün, kiçiyin yerini bildin, ümmətlə ağladın, ümmətlə güldün. Əlini öyrətdin halal zəhmətə, gənc ikən Məkkədə çatdın hörmətə. Düzlükdə şöhrətin ucaldı sənin, adın çağırıldı Muhammed Əmin. Məhəbbət, mərhəmət şuarın oldu, qəlbinə Allahın sevgisi doldu. Çevrəni sarmışdı zülmət, səfalət, cəhalət içində batmışdı millət. Hərə bir taxtadan, daşdan, çamurdan, bütlər düzəldərək edirdi iman. Hərənin öz yapma Allahı vardı, Kəbənin evində onu asardı. Qalxdın müşriklərə öyüt verməyə, çağırdın pis yoldan üz döndərməyə. O daş Allahlılar, daş ürəklilər, haqlı sözlərini sandılar hədər. Zalimlar dünyası sıxırdı səni, məzlumlar naləsi yaxırdı səni. Gecəli gündüzlü etdin ibadət, Allaha yalvardın bitsin bu bidət. Duanı sənanı eşitdi dərgah, Həzrət Cəbraili göndərdi Allah. O sənə Allahdan ənam gətirdi, ruhuna, qəlbinə ilham gətirdi. Gətirdi Allahdan bəşarət sənə,
söyledi verilmiş nübüvvet sənə. Ürəyim bir anda hikmətlə doldu, bu da bir xariqə möcüzə oldu. Öyrətdi Cəbrail sənə dəstamaz, ikiniz birlikdə qıldınız namaz. Dünyaya yeni bir ayin gətirdin, bəşərə müqəddəs bir din gətirdin. İslama ilk beyət Xədicə etdi, Əli Əbu Bəkir ardınca getdi. Başına yığdıqca arxadaşları, yağırdı başına kafər daşları. Tənəyə, töhmətə səbirlə dözdün, nə şikayət etdin, nə də əl üzdün. Səndən əvvəl gələn bütün ənbiya, dözməyib ümmətə etmiş bəddua. Sən isə düşdükcə işin çətinə, şəfaət dilədin öz ümmətinə. Yaydın ilahidən gələn xitabı, endi ayə ayə onun kitabı. Sənə Quranında Rəbb Yasin dedi, İnnəkə ləminəl mursəlin dedi. Çağırdı yanına meyraca uçdun, Haqqın dərgahını ruhunla qıçdun. Durdu xidmətində bütün mələklər, Sevinib şad oldu sənə fələklər. Oldu qədəmlərin göylərə ziynət, Qadir yaradanla eylədin söhbət, Ümmətə şəfayət dilədin ondan. Tanrın tək rəhimli oldun, ey insan, Endikcə qəlbinə yeni vəhilər, O Əbu Ləhəblər, Əbu Cəhillər, Küfrü artırdılar, sənə qızdılar, Qətlinə gizli bir hökm yazdılar. Qəlbən etdiyi üçün Allaha pənah, Atəşi xəlilə gül edən Allah, Səni də qurtardı ölümdən, qandan, Kafər qılıncından, ey sadiq insan. Buyurdu Məkkədən edəsən hicrət, Gedib Mədinədə tapasan qüvvət. Böyük ilahiyə səna şükr ilə, Köçdün Mədinəyə Əbu Bəkir ilə. Mədinə göstərdi sənə etibar, Yığışdı başına mühacir ənsar. Qəflətdə yatanlar tamam ayıldı, İslam vüsət tapdı, İslam yayıldı. Bütün döyüşlərdə qələbə çaldın, Qanlar axıtmadan Məkkəni aldın. Kəbədə bütləri sındırıb yıxdın, Hamıya mərhəmət gözü ilə baxdın. Kimsədən almadın keçmiş qisası, Ucaldı göylərə Allah sədası. Söylədin ki, kimin ürəyində Allah eşqi var, Buyursun, İslamı etsin etibar, Bir olan Allaha gətirsin pənah, Allah tək Allahdır, mən Rəsulullah. Qəhlərdə Allaha inam çoxaldı, Yayıldı dünyaya İslam çoxaldı, Bəxş edən bəşərə on sən oldun, Ülül əzimlərin sonu sən oldun. Gətirdin dünyaya ülvi bir kitab, Bütün suallara o verir cavab, İnsana elm tək köfsər verir o, Yerdən də göydən də xəbər verir o. O böyük möcüzə Quran-ı Kərim, Nur saçır aləmə, ey yar-ı rəhim, Qurandır ədalət, fəzilət kanı, Onun bərabəri bir kitabxanı. Müqəddəs qanunlar onda olub cəm, Quran tək möcüzə görməyib aləm, Qurandır Allahın sirri hikməti, Düz yola çağırır bəşəriyyəti. Qurandır əsası, ürəyi dinin, Dəstamaz namazdır dirəyi dinin. Odur ki, dünyadan edəndə rəhlət, Onları əshaba etdin vəsiyyət, Əhli əyalını tapşırdın bir də, Heç bir vəsiyyətin qalmadı yerdə. Əbu Bəkir, Ömər, Osman və Əli Xilafət taxtına oldular vəli, Sevir onları da səni sevənlər, Sənin gətirdiyin dini sevənlər, Əyalın Xədicə, qızın Fatimə, Anadır, bacıdır bütün müslimə.
14 əsr ötüb keçib o gündən yenə qəlbimizin günəşi sənsən. İslamı dünyaya bəxş etdiyin üçün, dini qəlbimizə nəqş etdiyin üçün sənin xaliqinə şükür eləyirik. Səni Allahla bir zikr eləyirik. Ey xətmi ənbiya, sən ey Mustafa, sən ey könlümüzə gətirən səfa, ənvər rica edir səndən, ey sultan, kəsmə şəfayətini müsəlmandan. Səndən əziz bir qul yoxdur Allaha, yalvar bizdən ötürü o şahənşaha, qoymasın düz yoldan çıxmağa bizi, artırsın imanla iradəmizi. Silinsin qəlblərdən cəhalət pası, güclənsin daima İslam dünyası. Aləmə nur saçsın haqqın çırağı, ucalsın müqəddəs İslam bayrağı. Bütün yer üzündə o dalğalansın, İslamın günəşi yandıqca yansın. Qiyamət qopanda hesab günündə, şəfi ol bizlərə Allah önündə. Çəkməyək məhşərdə ondan xəcalət. Ey Rəsul-i Əkrəm, sənə min rəhmət. Qiyamət qopanda hesab günündə, şəfi ol bizlərə Allah önündə. Çəkməyək məhşərdə ondan xəcalət. Ey Rəsul-i Əkrəm, sənə min rəhmət. Ey Rəsul-i Əkrəm, sənə min rəhmət.